Ramizim hər vaxtınız xeyir. Necəsiz Ramizim? Özüm yaxşıyam, çox sağ olun. Ramiz Mehdiyevdən ekskluziv müsahibə almağa gəlmişik. Niyə bura gəlmişik? Çünki Ramiz Mehdiyev işdədir. O istifa veribmi? Ramizim hər vaxtınız xeyir. Necəsiz Ramizim? Özüm yaxşıyam, çox sağ olun. Yaxşı olur. Ramizim, siz istifa vermişdiniz, amma bugün işdəsiniz. Dünən dedilər istifa vermişsiniz. Vermişsiniz istifa, yoxsa vermişsiniz? Elan eləmişəm, cənab prezidentə müraciət etməliyəm. Cənab prezidentə sələmcəmi olandan sonra işdən gedəcəyəm. Amma hələ ki, işinizi davam elətdirirsiniz. Bəli. Yəni, necə, ümumiyyətlə, necə istəyirsiniz? Siz deputatlar itham eləyir, sizə ithamlar irəli sürürlər. Bu fikirlərə münasibətinizi bildirsəz yaxşı olardı hər halda. 5 dəqiqə vaxtınızı ayırsanız. Nə deyirsiniz? Bu qədər ithamlar səslənir sizə qarşı. Onların hamısı boş söhbətdir. Mən bunlara fikir vermirəm. Sağ olun.